12 böyrək xəstəlikləri dünya səhiyyəsinin mühüm problemlərindəndir. Buna görə də 2006-cı ildən etibarən Amerika Nefroloji Assosiasiyası və Beynəlxalq Böyrək Fondunun təklifi ilə hər il mart ayının 2-ci həftəsinin cümə axşamı günü Ümumdünya Böyrək Günü kimi qeyd olunur. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, Azərbaycanda bu hemodializ xəstəsi qəbul edənlərin yaş həddi 4 yaşından 84 yaşına qədərdir. Və bir şey də müsbət hakim qeyd oluna bilər ki, son illərdə regionlarda yaradılmış hemodializ diaqnostika mərkəzlərində insanların mütəmadi olaraq tibbi müayinələrə cəlb olunması artıq xəstəliyin vaxtında aşkar olunmasına şərait yaradır. Bu nəticədə xəstələr artıq xəstəliyin ilk mərhələlərində həkimə müraciət edirlər və onların müalicəsi vaxtında düzgün aparılır. Nəticədə son illərdə bizdə xroniki böyrək çatışmazlığı olan xəstələrdə yaş həddi artıq 55 yaşın üstündədir. Ölkəmizdə böyrək çatışmazlığından əziyyət çəkən xəstələrin ömrünün uzanması, erkən aşkarlanması və digər amillərə görə onların sayında hər il orta hesabla 20-25% artım qeydə alınır. Bu səbəbdən demək olar ki, hər il Bakı şəhərində və regionlarda xəstələrin müalicəsi üçün yaradılan dializ mərkəzlərinin sayı da artırılır. Tədbirlər proqramı çərçivəsində ölkəmizdə böyrək xəstələri pulsuz dializ müalicəsi alırlar. Mərkəzlərdən 7 mərkəz Bakı şəhərində, yerdə qalan 31 xəstə mərkəz isə Azərbaycan regionlarında fəaliyyət göstərir və hər il dövlət proqramına uyğun olaraq Azərbaycanda yeni mərkəzlər yaradılır. 2016-cı ildə Azərbaycan regionlarda 4 hemodializ mərkəzi fəaliyyətə başladı və 2017-ci ildə artıq Zərdab, Masallı, Sumqayıtda ikinci yeni mərkəz və Bakı şəhərində İqtisadi Xəstəxananın nəzdində ikinci böyük hemodializ mərkəzinin planlaşdırılır açılışı. Və bu da ona görə ki, yəni xəstənin sayının artımına uyğun olaraq xəstənin vaxtında düzgün olaraq tam dövlət hesabına hemodializlə təmin olunması həyata keçirilsin.